Ermənistanın ambusmanı iki xalq arasında nifaq yaratmağa xidmət edən bəyanatlar vermək yerinə Ermənistanın hərbi-siyasi hakimiyyətinin Azərbaycanlılara qarşı aqressiya və dözümsüzlük təbliğ edən çıxışlarını araşdırsın. Bunu Reyalam müsahibəsində Azərbaycanın insan hüquqları üzrə müvəkkili Səbinə Əliyeva deyib. Məlumdur ki, hər bir qurum, hər bir təşəssütün təhsilatın fəaliyyət sferası mövcuddur. Ombudsmanlar, o cümlədən Milli İnsan Hüquqları İnstitutları BMT tərəfindən 1993-cü ildə qəbul olunmuş universal Paris prinsiplərinə uyğun fəaliyyət göstərməlidilər. Lakin təəssüf hissi ilə qeyd etməliyəm ki, istər münaqişə dövründə, istərsə də münaqişədən sonra Ermənistan Ombudsmanının bu istiqamətdə heç bir fəaliyyətinə rast gəlməmişik. Əksinə Siyasi məqsədlərə xidmət edən fəaliyyətinin şahidi olmuşuq. Mən heç də uzaq olmayan keçmişə nəzər salmağını istərdim. Ermənistanın sabiq prezidenti Serj Sarkisyan mütəmadi olaraq çıxışlarında Xocalıda biz mülki əhaliyə əl qaldırmışıq. Ondan öncə Azərbaycanlılar inanmırdılar ki, biz mülki əhaliyə əl qaldıra bilərik. Baxın Nəy-nən fəxr edirlər. Bizim 25 uşağımız hər iki valideynini itirmiş oldu. 8 ailə tamamilə məhf oldu. Biz mütəmadi şəkildə bu haqqda nüfuzlu beynəlxalq qurumları məlumatlandırırıq. Beynəlxalq müstəvidə tanınan tarixi torpaqlarını işğaldan azad etdikdən sonra Azərbaycan prezidenti münaqişə səhifəsini birdəfəlik qapatmağa və Ermənistanı bölgədə sülhü və təhlükəsizliyi bərqərar etmək üçün regional əməkdaşlığı qoşulmağa çağırıb. Təəssüf ki, Ermənistan hərbi-siyasi hakimiyyəti bu əməkdaşlıq çağırışlarına reaksiya verməyərək, beynəlxalq miqyasda Azərbaycanə qarşı nifrət hissini gücləndirən təbliğat aparmağa israrlıdır. Mən Ali Komissardan və Avropa Şurası İnsan Hüquqları üzrə Komissarına mütəmadi olaraq müraciət edərək Ermənistan Ombudsmanına, fəal vətəndaş cəmiyyəti institutlarına milli ədavəti qızışdıran, iki millət arasında nifrət hissini artıran bəyanatlara artıq son qoymaq əksinə insan hüquqlarının etibarlı şəkildə müdafiəsinə xidmət edən Sülh şəraitində birgə yaşayışının yenidən bərpa edilməsinə yönələn fəaliyyət göstərmələri üçün çağırış etmələrini tələb etdim. Azərbaycan ambassadası hesab edir ki, sülh şəraitində birgə yaşayışın bərpası təkçi Azərbaycan və Ermənistan üçün vacib deyil, həm də bütün regionda sülh və sabitliyin bərqərar olması deməkdir.